İntensiv yağışlar nəticəsində Cəlilabad rayonunun Albalan kəndində sel suları iki körpünü yuyaraq yararsız hala salıb. Nəticədə kəndin bir hissəsinin digəri ilə əlaqəsi tamamilə kəsilib. Kəndimizin mərkəzindən gedən çay, iki körpü var, ikisi də büyünləri sel apardı. Yəni bu təbii fəlakətdir. Amma biz xahiş edərdik dövlətimizdən. Seldi, gəldi, apardı. Leysan yağışların səbəb olduğu sel suları kənd təsərrüfatına da ziyan vurub. Vətəndaşlara məxsus ağaclar, əkin sahələri su altında qalıb. Vənlik yaşayış məntəqəsində bir təsərrüfatda tövlə sel sularına məruz qaldığından içindəki qoyunları da su aparıb. Sayəmiz su götürür dedik. Ondan sonra mal heyvanımız tövləmiz götürür. Ondan sonra tök hızanda buradan uzunlar əsirik. Kənd sakinləri sel sularının yarada biləcəyi digər fəsadların qarşısını almaq üçün evlərin və təsərrüfatlarının ətrafında arxlar qazırlar. Albalan kəndində transformatorun sel sularının təsirinə məruz qalması nəticəsində yaşayış məntəqəsinə elektrik enerjisinin verilməsi kəsilir. Aramsız şiddətli yağışın gecə saatlarında da davam etməsi rayonun mərkəzindən keçən Mişar çayı məcrasından çıxarıb. Qoruyucu bəndin sel sularının altında qalması bir neçə sahilyanı kənddə su basma təhlükəsi yaradıb. Əraziyə cəlb olunmuş ağır texnikaların köməyi ilə çay sahili ərazilərdə bənd boyu qoruyucu zolaqlar çəkilib. Lakin yağıntıların yenidən intensivləşməsi çayda suyun səviyyəsini daha da artırıb. Mişarçay bəndinin partlamasının qarşısının alınması məqsədi ilə ərazidəki əsas körpüdə hərəkət tamamilə kəsilib. Gəlsin, baxın, hafif 5 dənə, 10 dənə evin suyu mənim həyatımdan gəlir. Elə şey olar. Güclü yağış rayonun Sabirabad və Kazımabad kəndlərində də daşqına səbəb olub. Axşam saatlarında kənddən keçən Qarayar və Göytəpə çaylarının məcrasından çıxması 60-a yaxın yaşayış evinin, mal tövlələrinin və əkin sahələrinin su altında qalmasına səbəb olub. Mal heyvandır, qarçıqadır, kələm, hamısı bulasının içində getdi. Tumlu qarçıqan vardı, evin qabağına vurmuşdum, onlar hamısı getdi. Yəni, borç qazdan alınmış bir şeydi hamısı. Daşqına məruz qalmış ərazilərə müxtəlif təyinatlı texnikalar cəlb olunub. Pərvanə Əliyeva, İlşən Feyzullayev, Zahid Aydınoğlu, Cəlilabad.